Bizim müxbirlərimiz hər zaman olduğu kimi iş başındadırlar. Demək, Elmar Həbibli bizim həmkarımız hal-hazırda Nizami küçəsindədir. Şəhərdə vəziyyət nə yerdədir? Bax, biz hər gün məlumat veririk ki, karantin rejimi pozulur. Yəni, insanlar səbəbsiz yerə evdən çıxırlar və bu rejimi pozurlar. Əlbəttə ki, bir sistem, bir qaydat müəyyənləşdirilibdir evdən çıxmaqla bağlı. Amma bu qaydalara əməl etməyənlər də çoxdur. Bəzən şəhərin küçələrini görüntüləyəndə biz müşahidə edirik ki, kifayət qədər çoxdur adam, heç karantin rejimində bu qədər adam olmalı deyil əslində. Və yaxud da əksinə, elə saatlar var ki, orada da şəhərin küçələrini göstərəndə görürsən ki, heç kim yoxdur, heç kim. Bu hansı saatlarda görəsən belə sıxlıq müşahidə olunur, yəni insanların çox olması müşahidə olunur, hansı hallarda isə əksinə olur, hansı saatlarda daha doğrusu, günün hansı saatlarında? Bax, bütün bu suallarımızı cavablandırmaq üçün mən istəyirəm ki, Elmara biz indi qoşulaq, onunla əlaqə yaradaq, görək o bizə nələri görüntüləyəcək. Elmar? Elmar, sabahınız xeyir. Bəli, Elmar xalım, salam sizi və hər vaxtınız xeyir. Sizi və Həmid bəy də salamlayıram. Eyni zamanda bütün izləyicilərimizi salamlayıram. Bəli, sizin də vurguladığınız kimi Azərbaycanda dünyada yayılan koronavirus pandemiyasının ölkəmizdə geniş yayılmasının qarşısını almaq məqsədi ilə xüsusi karantin rejimi tətbiq edilib və bu karantin rejimi çərçivəsində vətəndaşların hərəkətinə məhdudiyyət qoyulub. Həmin məhdudiyyətlər çərçivəsində demək olar ki, ölkədəki bütün parklar bağlanılıb, əyləncə məkanları bağlanılıb. Yalnız xalqın fəaliyyəti üçün, insanların yaşaması üçün lazım olan iş sahələri hal-hazırda işləyir. Biz də şəhərdəki son vəziyyəti izləyicilərimizə göstərmək üçün hal-hazırda Nizami küçəsindəyik. Bu küçəni əksər insanlarımız Tarqov kimi də tanıyır. Bəli, sizin də vurguladığınız kimi biz hal-hazırda buradayıq və artıq bir saata yaxındır ki, burada müşahidələr aparıq. Müşahidələrimiz isə onu göstərir ki, Nizami küçəsində hal-hazırda çox az sayda, barmaqla sayılacaq qədər az sayda insanları görmək mümkün olur. Bunun da yəqin ki, bir səbəbi odur ki, küçənin demək olar ki, bütün girişlərində polis postları qorulub. Eyni zamanda operatorumdan xahiş edəcəm göstərsin ki, gördüyünüz kimi hal-hazırda polis nəfərləri hərbi qulluqçularla bərabər Nizami küçəsində hərəkət edir. Burada gəzən insanlara yaxınlaşır, onların küçəyə çıxmaqla bağlı icazəsinin olub-olmadığını yoxlayır. Yəqin ki, elə bu amil də insanların sayının az olmasına təsir göstərir. Onu da vurğulayım ki, Nizami küçəsində biz bu mənzərəni görməyə alışmamışdıq. Belə ki, Nizami küçəsi elə bir küçələrdəndir ki, burada 24 saat həyat davam edirdi. Yəni, hər zaman biz bura gəldikdə, burada çoxlu sayda turistlər, eyni zamanda yerli sakinləri görürdük. Ətrafdakı müşahidələrimiz də onu göstərir ki, buradakı demək olar ki, bütün iaşə obyektləri bağlanılıb, yalnız bir neçə restoran fəaliyyət göstərir ki, onlar da yalnız onlayn sifariş qəbul edirlər, yəni çatdırılma ilə müştərilərinə xidmət göstərirlər. Bir də bir burada aptek əczaxana gördük ki, o da fəaliyyətini davam etdirirdi. Bura gələnə qədər isə biz iki polis postundan keçdik, onlar bizim sənədlərimizi yoxladılar, küçəyə çıxmağımıza dair icazəmizin olduğunu gördükdən sonra biz Nizami küçəsinə keçə bildik. Və bir nüansı da diqqətə çatdırım ki, izləyicilərimizin burada, baxın, tək tük insanları görə bilirik və həmin insanlardan da söhbət eləmək imkanımız oldu və onlar da bildirdilər ki, bildiyiniz kimi Nizami küçəsi təkcə istirahat üçün deyil, həm də bu ərazidə çoxlu sayda yaşayış binaları var və onlar da bu ərazidə yaşadıqlarını bildirdilər. Ya ərzaq almaq üçün evdən çıxırdılar və yaxud da ki, hansısa vacib sahələrdə işlədikləri üçün evdən çıxdıqlarını bildirdilər. Yəni, bax, doğrudan da çox bizim alışmadığımız mənzərədir. Bax, Nizami küçəsi ən sıx küçələrdən biridir. Gəlişli, gedişli, hər zaman qaynayan, daşan. İndi baxırıq ki, heç kim yoxdur, ancaq patrollardır və bir-iki nəfər təktük insanlar gəlib keçir. Çox təəssüf ki, onlar bir qədər aralıdadır. Mən istəyərdim ki, siz onlardan da müsahibə alasınız, patrol. Hər halda onlar bilərlər ki, hansı saatlarda daha çox insanlar gəlib gedir və ümumiyyətlə,
ümumiyyətlə pozuntu hadisələri var mı? Əsasən məni bir jurnalist kimi maraqlandıran məsələ odur ki, insanlar nə isə qaydaları poza da bilərlər, əməl eləyə də bilərlər, amma əsas məsələ nədir? Yəni, hansı səbəbdən onlar bunu eləyirlər? Bunun gerçəkdən də vacib olduğunu dərk eləyirlərmi? Anlayırlarmı məsələnin ciddiyyətini? Bax, bunu istəyirdim, soruşam. Bəli, bizim bura gələnə kimi həmin polis nəfərləri ilə söhbət eləmək imkanımız da oldu. Onlar bildirdilər ki, adətən kütləvi informasiya vasitələrindən insanlar məlumatlı olduğu üçün Nizami küçəsinə gəlmirlər. Sadəcə günün xüsusilə axşam saatlarında burada nisbətən insanların çoxluğu müşahidə edilir ki, bu da onunla əlaqədardır ki, insanlar işlədikləri yerlərdən evlərinə qayıdırlar və yaxud da ki, axşamlar restoranların bildiyimiz kimi onlayn sifarişləri çox olur. Ona görə də bu ərazidə insanların sayı çox olur, amma bu da vurguladığımız kimi hamısı həyat əhəmiyyətli vacib işlərdə işləyən insanlar olduğu üçün hərəkət edirlər. Bununla bərabər həm də onlar bildirdilər ki, bəzən də elə olur ki, xüsusilə turistlər, ölkəmizdə hələ də qalan turistlər axşam çağı bu əraziyə gəlmək istəyirlər və polis nəfərləri də onları izah edirlər ki, bu mümkün deyil, artıq bu ərazidə, bu ərazi istirahət üçün deyil və demək olar ki, hər bir tərəfdə, küçəyə daxil olan hər bir tərəfdə dəmir maniyələr qoyulub, orada polis nəfərləri dayanıb və küçəyə girən hər bir şəxsi yoxluyurlar. Bundan da əlavə bir nüansı da izləyicilərimizin diqqətinə çatdırım ki, Dənizkənarı Milli Park kimi tanıdığımız əraziyə isə ümumiyyətlə giriş yoxdur. Bildiyimiz kimi, həmin ərazi yalnız istirahət məqsədi üçün, əyləncə məqsədi üçün istifadə edilən ərazi idi və ora artıq ümumiyyətlə giriş yoxdur və izləyicilərimiz yaxşı tanıyar Nizami küçəsindən, Kukla teatrının yaxınlığından Dənizkənarı bulvara keçən piyada keçidi də, yeraltı piyada keçidi də tam olaraq bağlanılıb. Təşəkkürlər sizə. Təşəkkürlər. Sənin sualın var Elmara? Yo, Elmar, görürsən də şəhərimizin mənzərəsi bir anda necə qəfil dəyişdi. Biz çox istəyirdik ki, Bakı dünya üçün açıq olsun, dünya turistləri gəlsinlər Azərbaycan. Ancaq bizdən asılı olmayan bax, səbəblərdən birdən-birə dəyişdi. Təşəkkürlər, bəli, Elmar. Elmar, Bakı, mən nəticə çıxarmaq istəyirəm söhbətimizdən, bağışda. Yəni, tamaşaçılarımıza bir daha xatırladım ki, bizimlə bax, bu 3C belə deyək də, əlaqəsi qurmuşdu. Elmar Həbibli, bizim müxbirimiz, xəbərlərin Xəzərin Xəbərlər Departamentinin müxbiridir və sağ olsun ki, bizim artıq bir müddətdir ki, görmədiyimiz küçələri bizə göstərdi. Nə yazıq ki, bax, bu küçələr boşdur. Bir tərəfdən, bax, onu demək istəyirəm ki, Həmid, qarışıq hisslər keçirdirsən. Bir tərəfdən baxırsan ki, bəli, karantin rejiminə əməl olunur, hər yerdə, keşkə hər yerdə belə olardı və bu deməkdir ki, tezliklə bu karantin dövrü dövrü bitəcək. Mən müsbətləri gördüm. Digər tərəfdən də baxırsan ki, bəli, bu işə alışmadığımız mənzərə daxil şəhərimizin boşalır. Mən müsbətləri görürəm, əvvəla şəxsən özüm çoxdandır Bakıya çıxa bilmirdim, çünki xarici qonaqlar, turistlər bizim yerimizi dar etmişdilər. Kafe, restoranlarda da qiymətlər heç elə sərfəli deyildi ki, gedib oturasan. Neyinəyik? Biz gördüyümüz ki, biz ki, heç nə eləmədik, etiraz etmədik. Həyat özü bunu dəyişdi. Artıq kafe, restoranların çoxusu onlayn rejimdə işləyəcək, daha çox mətbəx kimi işləyəcək və görünür paylayacaqlar. Yəni, müsafirlərsiz olacaq restoranlar, distant olacaq, məsafələr olacaq, toyxanalar bu qədər yayğın olmayacaq, xarici qonaqlar. Bəli, bu miqyasda şəhərimizin küçələri, şəhərimizi mən belə deyərdim, işğal etməyəcəklər. İnsan təkcə turist deyil. Çünki Qərb belə bir standart qoymuşdu ki, əgər turistsənsə, turist ola bilirsənsə demək insansan, xaricə gedə bilirsənsə demək ağ insansan. Amma bunlar məsələn, məndə yox idi. Mən məsələn, xarici belə də gedə bilmirdim və s. mənə dəymir bunlar. Ancaq mən hiss edirəm ki, insan bax, bu qondarma turist statusundan azad olduqca yavaş-yavaş özünə gələcək, öz milli mənəvi dəyərlərinə qayıdacaq. Bəzi adamlar deyir ki, nədir bu milli mənəvi dəyərlər, yazın bizə göstərin. Mən belə deyərdim, bunlar yazılı qanunlar deyil ki, bunlar ürəklərdə olan qanunlardır və hamı öz ürəyinə daha çox diqqət edəcək, qulaq asacaq. Mən heç də istəmirdim ki, dünya başdan ayağa böyük bir vağzal olsun. Bəzi adamlar dünyaya xap kimi baxır. Xap sözü indi çox dəbdə olan bir sözdür, yəni mərkəz, yəni
logistik mərkəzləri indi hub deyirlər. Hamı istəyirdi ki, ölkə hub olsun nəhayət. Xaricilər buradan gəlsin, yerli cəmaat oradan gəlsin. Multikultural bir həyat, biri ingiliscə danışır, biri fransızca. Güya hamı qardaşdır, yox. Koronavirus görürsülərdi ki, yeyib içəndə qardaşdırlar. Turist olanda qardaş, ancaq bir təhlükə gələndə, ciddi təhlükə gələndə heç də qardaş deyirlər, otururlar öz evlərində, heç bir-birlərini tanımaq belə istəmirlər. Biz bu acı nəticələri gördük, nəticələri çıxartdıq. Məncə Azərbaycan ən az itkilərlə bax bu ümumdünya bəlasından canını qurtara bilir. Allahın köməyi ilə belə də davam etsin. Nə üçün belədir? Çünki yenə də deyirəm, bax bunları biz yaşamışıq. Bax, indi Avropalıların yaşadıqlarını biz 88-ci ildən 95-ci ilə qədər təxminən bax bu dövrlərdə yaşadıq. Dövlət çevrilişlərində cəhdləri də gördük, iqtisadi sabitsizliyi də gördük, dükanlardakı növbələri də gördük, gördük ki, necə devisit nədir, malsız, boş piştaxtaları da görürdük, biz bunların hamısını soyumuş sobaları görürdük və Avropa indi görür bunu, görsün və başa düşsün ki, bax, ictimai formasiyaları yaşamaq baxımından biz postsovet dövrünün insanları dəfələrlə Avropa insanından öndəyik. Biz tarixi onlardan çox tam yaşamışıq. İndi də siz gəlin tarixin bu acı sujetlərini yaşayın. Görək bizim kimi ötkəm, bizim kimi qəhrəman, bizim kimi soyuqqanlı ola biləcəksinizmi? Belə, indi isə keçirik növbəti bir xəbərə. Gerçəkdən də bu korona virus pandemiyası dövründə bir çox alışdığımız məsələlərin, anlayışların, qurumların mahiyyəti dəyişdi. Bax, Nizami küçəsində biz seyr etdik. Heç vaxt təsəvvür eləməzdim ki, yəni əslində gecə vaxtı istisna, hətta gecələr də. Demək olar ki, sutka ərzində o ərazidə insan əlindən tərpənmək olmurdu. Burada turistlər də var idi, burada yerli paytaxt sakinləri də var idi. Çünki bura istirahət bir mərkəzi sayılırdı. İndi də elə sayılır, sadəcə indi müvəqqəti olaraq orada insanlar yoxdur, boşalıb küçələr. Yəni dediyim odur ki, tamamilə mənzərə dəyişibdir, mahiyyət də bəlkəm dəyişibdir.